Günel gələndə yadından çıxıb yubka geyinmir. Elə deyəcəklər. Milli Az xəbər verir ki, bunu aparıcı Tarix Əliyev, hər şey daxildə qonağı olan müğənni Günel Ələkbərovanın geyimini görərkən deyib. Tolikin zarafatyana sözlərinə Günelin cavabı da özünü çox gözlətməyib. Çalışdım gecikməyə. Gör sənə, sayğım o qədər böyükdür ki, evdən tez çıxdım. Yadımdan çıxıb yufkamı altdan geyinməmişəm. Evdə qalıb. Bu da Günelin sözü gedən efir geyimi.